prezidentine bildirəm ki, Azərbaycan Respublikasının Vissa prezidentinə bildirəm ki, bayram günündə şəhid nəvələri, 3 şəhid nəvəsi ac qaldı. Şəhid oğlu ac qaldı. Onu yaddaşa vurun. Və onu bilin. Bilin ki, Sahil Babayev sizi anladı. Bilin ki, Azərbaycanda sosial alanların hamısından haqqalılar verməyənə də bu günə qoyunlar. İndi mən buradan onu yəni bildirmək istəyirəm ki, mən bu bayram günü mənim uşaqlarımı bayramı qara gətirin. Bayramımızı qara gətirin. Sizin də bayramınız qara gəlsin. Sizin də evlatlarınız mən çəkən zülmü çəksin, Sahil Babayev. Ağdam rayonundan olan məcburi köçkün Qurbanov Rüfət Dövlət Sosial Müdafiə Fondunun rəhbəri Sahil Babayevdən şikayətçidir. Qurbanov Rüfətin sözlərinə görə o bir müddət sosial yardım aldıqdan sonra yardımı dayandırılıb. Şikayətçinin iddiasına görə ona verilən sosial yardım qanunsuz olaraq dayandırılıb. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazır. Salam, axşamınız xeyir olsun. Mənim burada müraciətlərim və şikayətlərim var. Ağdam rayon məcburi köçkünü Qurbanov Rüfət Ərqismətoğlu Bərdə rayonunda 866 nömrəli qəsəbədə qalan bina 11 mənzil 19-da mənim buradan deməli bir aydır mənim şikayətlərim olur bütün kanallarda. Hələ də mənim şikayətimə baxan yoxdur. Mən buradan gələdən müraciət edirəm. Bu bayram günündə, bu əziz gündə ki deməli mənim 3 az yaşlı evladım var. Özüm şəhid oğluyam. 2-ci qrup əlilər. Mənim müraciətim, şikayətim odur ki, Sosial Müdafiə Naziri Sahil Babayevdən mənim şikayətim Bərdə rayon DSMV-sindəndir. Sosial müavinətdə DSMV-dəndir. Mənim müraciətim ondandır ki, mənim 2019-un ilin iyun ayından sosial təyin olundu. 2019-un dekabr ayında sosialımı kəsdilər. 6 ay sosial aldım. Mənə bəhanələrlə gətdilər ki, sizin uşağınız 8 yaş tamam olduğuna görə ana iş qabiliyyəti sayılır. Ona görə iş yerindən arayış olmalıdır, DSMV açılmalıdır, öyün açılmalıdır. Amma halbuki ki, onu, mən onu bildirim ki, mənim yoldaşım onkoloji xəstədir. Dərə ona baxmayaraq, mən deməli, öyün dedilər, öyün açdırdım. Sorta dedilər, DSMV-ni dedilər, öyün öyündür, DSMV-dir. Bunların hamısını açdırandan sonra təkrar mənim 6 ay sosial almışam. Sosialımı dayandırandan sonra deməli mən böyünü açdım, DSMV-də açdım, vergiyə də pul ödədim. Cənab başçının köməkliyi ilə bir ay cənab başçı ödədi, bir ay özüm ödədim. İndi də mənə 20 gün gözləyəndən sonra mənə imtina verdilər ki, DSMV yerinə oturmuyuq. Cürbəcür bəhanələr. İndi bu əziz gündə bu mənim deməli bu əziz gündə mənim görürsüz solumuzunu. Deməli, mənim 3 az yaşlı evladım və şəhid nəvələri, 2-ci qrup əlin adama, onun uşaqları, baxın görün, heç nə yoxdur mənim sonrasında. Həqiqətən də, Allaha and olsun mənim heç nəyim yoxdur. Mənim imkanım yoxdur ki, bu əziz gündə bayramı öyrə. Sizə onu bildirirəm ki, mən hal-hazırda mən sosial müavinət 2-ci dəfə intina verdilər mənə. Deməli, intinamı nə dəfə verdilər? İntina verdilər ki, bu sənədləri 6 ay sosial aldım. Bunu izaha eləyirəm, hamısını bir. Deməli, orada dedilər ki, 6 ay sosial aldım, dayandırlar, get böyün açdı, vergiyə pul ödə, hamısını ödəyəndən sonra indi təkrar 20 gün gözlədim, mənə intina verdilər. İndi təkrar dedilər, DSMV yerinə oturmayıb, yenə DSMV-ni getdim, otuzdum, Sahil Babayev. O da oturubdu, 5 gündə vurmuşam. Sahil Babayev, 5 gündür kompüterimdə vurdumuşam. İndi də Sahil Babayev, bayram, bu əziz bayram günündə hal-hazırda mənim evimdə heç nə yoxdur. Görüb görəcəyim, babı gəlçi, babı budur. Ailə evimdə heç nə yoxdur, Sahil Babayev. İndi sən özün bir vicdanla, Sahil Babayev, Bərdənin DSMV-sinin müdiri, özünüz vicdanla, düşünün görün. Bu torpaq yolunda, bu bayraq yolunda, bu millət yolunda şəhid olanın şəhidin nəvələrini və evladını belə aclıq içində saxlamışsınız. Bunu 240-280 manat sosial müavinət alırdım. Onu da kəsdiniz. İndi hal-hazırda mənim uşaqlarım bununla dolandı, heç də yemirlər. Bu əziz bayram günündə, Sahil Babayev. Sən evində bir dəqiqə oturmuşsan, kabab yeyirsən.
Ne bileyim ceyran eti yersen ama ben onları tapıram, sup da tapıram Salih Babi. Aylarla ben çıkış edeyim. Ben buradan Azerbaycan Respublikası'nın prezidentine, Azerbaycan Respublikası'nın Misra prezidentine demek istedim ki bu Azerbaycan Azerbaycan'da şehit nəvələri, şehit evladı arsız kalır.